Öten gün şu biznesin subay hanımlarından olan müğenni Sevda Yahyeva'nın elçilik merasimi olup. Bigaz haber verir ki, Sevda nişan üzüğü ile şekil paylaşarak bu haberi şiirle ifade edip, illere dilek gelsin, tellere bezek gelsin, çaş ki bütün kızlara cennetten üzük gelsin. Mən getdim. Qeyd edək ki, Sevda Zakir Bayramov adlı həkimlə münasibətlərini rəsmiləşdirib. Onun nişanlısı Leyla Şıxlinskaya klinikasında genetik laborant olaraq çalışır. Elçilik mərasimindən fotoları təqdim edirik.